olsun aram qatır. Sənli sizli danışmalar, sən yada da salmayırıq. Yaman soyuqsan indi, yandıraraq solmuyor. İndi başqa şəhərlərin, başqa tip insanlar yığdıq. Burada güneş kimi isitmək istəsən də olmur. Nurun itirmək üzrədir, bax çatılan sol qaşım. Gedənlər əlvida deyir, ayrılansa sağollaşır. İndi halımı sormasan da əcəl gətirər ayağıma. Unudulan insanların, unudulmur məzardaşı. Həyata küsən baxışlarım, biraz yorulduğumdan. Sanki küləyə xəbər verir kədərli olduğundan. Sağ tərəfdə şah əsərin, solunda yoxluğum var. Yağışlarda hiss edirəm gözləri dolduğunda. Seçdiyimi danışmıram kimsələrə, üçün bilirəm. Ya anlamaz dərdlərimi, ya halıma gülüb gedər. Sol yanımda var olmağın, sağda yoxluğun sürüdər. Xəyalların ağrı verər, xatirən öldürüb gedər.